Bir daha salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Biz yenə gəlmişik Azərbaycanın ən gözəl güşələrindən biri olan Xaçmaz şəhərinin düz bax girişində dayanmışıq. Burada gözəl bir park var, park salınıb. Burada gəlib çox rahat istirahət eləmək mümkündür. Gördüyünüz kimi bax burada belə atlar var, faytonlar var, bütün deməli çox heykəllər var, çox heyvanların da heykəli var. Qartal, dəvə, tovuz quşu, şir, hər bir heyvan heykəli var. Uşaqlarınızı da gətirə bilərsiniz, burada qəşəng dincələ bilərsiniz. Biz bu günlərim Xaçmaza nəyə gəlmişik? Xaçmaza sözsüz ki, gözəl məsələlərimizdən birini çəkib təqdim eləməyə gəlmişik. Yəni məsələ deməzdən öncə, yəni xatırladım ki, bir neçə gündən sonra Azərbaycanda ilk Avropa oyunları keçirilir və mən Köndələn verilişi adından bütün idmançılara uğurlar arzulayıram və mən onu qeyd eləmək istəyirəm ki, Azərbaycan yəni bu ilk Avropa oyunlarını keçirməklə dünya tarixinə yeni bir səhifə açır və dünya tarixində ən yadda qalan günlərdən birini məhz Azərbaycan ilk Avropa oyunlarında yaşayacaq və sözsüz ki, bütün Avropa Azərbaycanda olacaq. Bu münasibətlə də bütün Azərbaycan xalqını təbrik eləyirəm və elə isə indi isə biz keçək öz məsələmizə əziz dostlar. Diqqət! Yəni baxın, bir də görürsünüz ki, kimsə hər hansısa bir problemlə üzləşir. Bir də görürsünüz ki, kimsə xoş bir söz eşidir. Bir də görürsünüz ki, kimsə kiməsə acı bir söz deyir, ya şirin bir söz deyir. Məhz buna görə belə bir məsəl var. Deyirlər ki, dil başa bəladır. Yəni, nəyə görə məhz dil başa bəladır? İndi qulaq eşidir. Burun iyi hiss eləyir. Bəlkə elə qulaq başa bəladır, bəlkə burun başa bəladır. Nəyə görə deyə bilər ki, məhz dil başa bəladır. Elə isə biz bunu tam dəqiqləşdirmək üçün keçək Xaçmaz şəhərinin içərisinə girək, sakinlərlə danışaq və bu məsələ nəyə görə deyildiyini yəqin ki, sakinlərdən öyrənəndən sonra bilərik. Elə isə diqqətimiz bizdə olsun. Biz əziz tamaşaçılar gəlib Xaçmaza çatmışıq. Xaçmaz şəhərinin içərisindəyik. Hal-hazırda Şəxsiyyətlər Muzeyindəyik. Bax bu muzeydə ümumiyyətlə Azərbaycana xidmət etmiş, Azərbaycan üçün işlər görmüş insanların bütün demək olar ki, əksəriyyətinin burada heykəlləri var, büstləri qoyulub. Məhz ona görə də bax bu məkan Şəxsiyyətlər Muzeyi adlanır. Burada kimlər var? Bir-bir gəl belə baxaq. O birisi tərəfdə Aşıq Ələsgərin büstüdür, Lütfiyar İmanov, Fikal Hüseynov, Fikrət Əmirov. Burada 5 Azərbaycanın, mən deyərdim, ən sevilən aktyorlarından, aktrisalarının burada büstü var. Nəsibə xanım Zeynalovanın büstü, Əliağa Ağayev, Hacıbaba Bağırov, Bəşir Səfəroğlu və Lütfəli Abdullayev. Biz, əziz tamaşaçılar, bu günlərim məhz buranı sizə göstərməkdə də məqsədimiz nədir? Görürsünüz ki, Xaçmaz da Azərbaycanın digər şəhərləri, digər rayonları kimi günü-gündən inkişaf edir. Xaçmazda da çox gözəl abadlıq işləri gedir. Hər tərəf düzəlir, hər tərəf baxın, güllər, çiçəklər, hər yer maşallah düzəlir. Yəni biz isə bu günlərim Xaçmaza gəlmişik, öz bayaq qeyd elədiyim sözümüzün axtarışındayıq. Yəni görək məhz o məsələ nəyə görə deyilib. Elə isə biz yavaş-yavaş buradan parkdan gedək və sakinlərə yaxınlaşaq, məsələnin tam dəqiqliyini tapaq. Diqqətiniz bizdə olsun.
Gəlib fəvvarələr parkı deyilən bir yerdir. Yəni burada fəvvarələr olduğuna görə buranın adı məhz belə səslənir. Fəvvarələr meydanı da deyirlər, fəvvarələr parkı da deyirlər. Gəlib burası. Salam əleykum. Necə hara gedirsiniz? Yəni görəsən doğrudan da çox maraqlıdır ki, dil nəyə görə başa bəla olsun? Yəni qulaq da başa bəla ola bilər. Amma məhz dili deyiblər. Elə isə sakinlərdən soruşaq. Salam əleykum. Dayı necəsiz? Nə var nə yox? Canın başın keyfin alır. Hardan gəlirsən? İşte Hara gedirsən? eve. Allah yaxşı. Adınız necə oldu? Səfərov ədalət. Ədalət da deyirlər ki, dil başa bəladır. Eşitmişsiniz onu. Ha, işte Niyə? ne oğlum? Bəlkə burun başa bəla ola bilər. Niyə məhz dili deyirlər, dil başa bəladır? Düz də danışmalıdır da. Düz danışmalıdır. Yəni ona görə deyirsən. Ne de bəs. Yaxşı, düz danışırsan, niyə başa bəladır bu? Düz danışmalı. Düz danışmaq lazımdır. Təşəkkür edirəm. Minnətdaram. Görüşərik inşallah. Sağ olun, sağ olun. Salam əleykum. Ağsaqqal necəsiz? Sağ ol, hoş gelmişsin. Vəziyyət necədir? Sağ ol. İcazə versə əyləşim. Buyurun. Ya Allah. Adınız necə oldu? Qərib şah. Necə? Qərib şah. Qərib Şah. Bəli. İkisini birləşdirmisən deyəsən. Ondan birleştirmemişim ama birleştirdim. Qərib Şah da ümumiyyətlə yəni bizim el məsələləri var, atalarımızın, ağsaqqallarımızın dediyi sözlər var ki, hal-hazırda da biz riayət eləyirik, qulaq asırıq, dinləyirik. O belə bir söz var. Deyirlər ki, dil başa bəladır. Eşitmisiniz onu? Ha işte. Niyə? Niyə deyiblər dil başa bəladır? Deyir ki dil var bal getirer, dil var zehir getirer. Yani ki başa bela onda olur ki. Yəni dil var nə gətir, bal gətirər, dil var zəhər, özü geri gətirir, yoxsa nə tər? Özü getirir. Özü getiren kim olur? Var ya, Deyir belə, neyse o birisi de qayıdır dözmür, deyir ya belə də. indi ola bilər məsəl üçün dil yox, qulaq başa bəla olsun. O da başın üstündə yəni, qulaq. Qulaq da başı üstündə eşidib indi o nəsə onu deyən dil olur da, günahkar dildə. Dilini qulaq da eşidir axı. Qulaq eşidir, heç nə danışmır axı. Yəni mütləq danışma, bu dil danışır deyə. Dil danışır deyə günahkar. Onda yaxşı, danışırsa desinlər ki, ağız başa bəladır. Ağzın içindən danışır, dildən gedir söhbət. Ağız elə açılıb yumulur. Yəni bu dil nəyə görə bəladır başa? Yəni bu dil pis sözlər deyir, yoxsa kiminsə dalınca danışır, qeybət Ha, edir. pis söz deyəndə belə olur da. Bəs yaxşı desə, Yaxşı desə belə ola bilməz. onda niyə demirlər ki, dil pis söz desə başa bəladır? Məs deyirlər ki, dil başa bəladır. Yəni yaxşısına da hamısının dözümlüsü dildir də. Ən dözümlüsü dil. Ha, dözümlüdür. Ha. Orqanizmdə də ən möhkəm dildir də, mənə səhv eləmirəm. Mənim xəbərim yox. Mənim xəbərim yoxdur. Təşəkkür edirəm. Sağ ol. Görüşərik inşallah. Özünüzdən müğayət olun. Sağ olun, sağ olun. Yallah dayı necəsiz? Sağ ol. Vəziyyət necədir? Yaxşı. Adınız nədir? Aman şah. Nə? Aman şah. Aman Şah. Bəli. Qərib Şah dayı orada. Aman Şah da. Nə olub hamımız bir şahlarla doludur. Rayonumuz Şahlar diyarıdır. Şahlar diyarı. Bəli. Yaxşı hara gedirsən? Heç yeri Ay söyle. söz dayandı bir cəmə söz. Sen diye güne kadar beni göster. Yo bir də qulaq. Deyirlər ki, dil başa bəladır. Eşitmisən onu? Sen evveli hoş gelmişsin. Sağ ol. Ya. Yaxşı, bir də sözümüzü Ahır sözü toparlayaq. bu digine. Dil başa bəladır. Niyə? Dil başı beladı değiller rivayete göre ki. Dil var bal getirer. Dil var bela getirer. İndi yaxşı, yox. Ben indi orada Baş- Qədir Şah da baş deyir ki, dilə- Qərib Şah, Qədir Şah. Baş dile deyip ki. Aha, nə deyir? Sen bir damcı etten sen çıkıp sözümü değilse ancak kapaz mene de gir. Hara getdi? Neynim ben? Hara getdi? Yox, bildim. O nəyə görə dil başa bəla? Bəlkə qulaq başa bəladır. Yok dil. Ancak bu evvelden bela oldu geçmişte indi de beladır. Ha, indi də belədir. Bəli. Bax, niyə belədir? Ona göre ki atalardan babalardan qatır sözünü bir kadar sözler. Onu bilirik. Ha. Onu bilirik. Yəni dil neynəməlidir ki, başa bəla olmasın? Dil həmişə özünü yaxşı aparmalıdır, şirin olmalıdır. Şirin olmalı. Bəli. Təşəkkür edirəm. Adınız necə oldu? Aman Şah. Aman Maşallah, Şah. maşallah. Sağ olun, görüşərik inşallah. Özünüzdən müğayət olun. Özdə deyirlər ki, Azərbaycanda fil yoxdur. Cavab. Yəni baxın, bu bizim filimiz.
Yəni burada bu parkda ümumiyyətlə özünüz görürsünüz ki, yəni hər şey bax zürafələr var orada. Amma orada bir qrup uşaqlar var, qəşəng də geyiniblər. Gedək görək onlar nə edirlər. Salam əleykum. Yaxşı, sakit oturun, şəkil çəkirlər uşaqlar. Ya Allah, necəsiz? Rəhbərləri kimdir uşaqların? Hamı. Valideynlərdir. Bu niyə belə geyiniblər? Bunlar rəqs qrupudur, yoxsa nədir? Bunlar məzunlardır. Məzun. Birincilərdir, Vinetka üçün şəkil çəkir. Birinci sinfi bitirirlər. Hə. Ay maşallah. Necəsiz? Müəllimələr yaxşı öyrədi bax. Yox, bir dənə necəsiz? Ay maşallah, ay maşallah. Mən bir dənə qardaş sənə sual verim də. Sualımı verim gedim. Bax, sizə bir dənə söz deyirəm. Dərslərinizi kim, hansınız pis oxusaz, o böyüyəndə ona kukla almayacaqlar. Oğlanlara maşın almayacaqlar. Başa düşdünüz? Hə, nəyə gülürsən? Hə, qardaş deyirlər ki, dil başa bəladır. Eşitmişsən onu? Eşitmişəm. Niyə? Nə bilim. Necə də nə bilim. Nəyə görə deyirlər? Mən Bilveyə dur da. Necə? Bilveyə dur da, ona görə. Yəni mənlə sən yoxsa? Yox, bir şey. Məsələsi. Ya bax, ola bilər məsəl üçün burun başa bəla olsun. Burun. Ha. Sən də qəlbi hardan tapdın da bunu ya? Hələ bir axtarıb gəlib burayı. Düz ünvana gəlmişəm ha. Yaxşı qardaş, görüşərik inşallah. Uşaqlar sizə də uğurlar. Sağollaşanda nə deyirlər? İndi sizə bir dənə sual verim, gedim. Sakit durun, diqqət. Hə. O danışmasın. Necə? Bir başı bayadı ki, o kesin bu danışmasın terbiyesi ödüməsi. Yaxşı, bax kim bilir? Bax mənə deyin görüm. Nəyə görə deyirlər ki, din başa bəladır? Niyə? Sən bilirsən, bax görsən əlin qaldırım. Əl qaldırım. Niyə deyirlər? Çünkü bir tane söz diyende müəllim onu evde demek olmaz. Müəllim nə deyir ki, o evdə demək olmaz? Bir defa müəllim demişti ki bize Elfa bayramından qutarandan sonra uşaqlar valideynlərlə oynamalıdır. Ona göre mən bibim anama demişti, onu da dedim. Onu da dedi. Hə, sonra kim deyə bilər? Nə var indi açıb tökəcəklər, ha, bax inciməyim mən. Hə, kim deyər? Dil niyə başa bəladır? Yaxşı, bir də denir. Dil başı var ki, sen susmasan, danışmalı değilsin. Orada danışsın, sen çekecekler, televizyonda gösterecekler. Və salam buna görə, ha? Ha, görsən nə ağıllı uşaqdır. Yaxşı uşaqlar, sağ olun, görüşərik inşallah. Hamı sağ ol eləsin, belə. Görürsünüz ki, burada ağsaqqallar əyləşiblər. Deyirəm elə ən yaxşı ağsaqqallardan soruşaq görək nə deyirlər. Ay, salam əleykum. Ya Allah, necəsiz? Çox sağ olun. Təki yaxşı olasınız. Allah razı olsun. Bir də görüşək, çoxun ziyan yox, razı olmasın. Ya Allah, necəsiz? İşiniz, gücünüz. Təki yaxşı olasınız. Mən bir dənə söz deməsəm, yəni biz verilişimizdə həmişə el məsələləri, atalar sözlərini yəni açıqlayırıq ki, hər hansısa bir sözü nəyə görə deyiblər. İndi belə bir söz var, deyirlər ki, dil başa bəladır. Eşitmişsiniz yəni. O niyə deyirlər dil başa bəladır? Həmişə başa yanlarım ki, biraz özümü yığ saxla da şillə mənə deyir. Yəni dil danışır, şillə başa deyir. Şöyle bir söz deyir ki, döyürlərdi onda. İndi nəyə görə dil başa bəladır? Ona göre deyirlər ki, dil başa bəladır, ağrıyır baş. Baş ağrıyır. Deve gördüm, görmədim. Bu dil salamət. Hə, yəni ki, qoy dil deməsin də, hə gördüm. Benim bu deve gördüm, görmədim. Yine gittin deveni görmüşəm. Bir de sen ağda baş ağrıyacak. Aynı təzir, başı aynı bakır deyil. Kəndəkən bakır deyil. Ağrıyı deyil. Ne deyil? Amma axşam da gəlib qapını döyəcəklər ki, sən da bir dənə də izlə. Git gel. Deve görmüşəm, görməmişəm. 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 Yəni Ona göre deyirlər dil var bal getirir, dil var bela getirir. Ona göre ki danışmaysan.
Yəni mən məsəl üçün indi sizlə danışıram da. Mən bu dilin başıma bəla olmur ki. Yox. Bəs onda niyə deyirlər? Da danışırsan da, sən yaxşı mənə danış. Dilini saxla günə. Yəni, Sakit ol, artıq danışma. Vəssalam. yəni ancaq və ancaq Ha, belə. oldu. Təşəkkür edirəm sizə. Allah sizə razı olsun. Görüşərik inşallah. Sağ olun, ağsaqqal. Ya Allah, sağ olun. Sən heç öz fikrimi demədin ha. Hamısı dedi. Yəni kim nə deyir, sən də ona qoşulur. Allah razı olsun. Görüşərik inşallah. Özünüzdən müğayət ol. Sağ olun. Bax belə əziz tamaşaçılar, özünüz də gördünüz ki, yəni hər kəs deyir ki, yəni dil gərək biraz özünü normal aparsın. Yəni hər kəs deyir ki, dil şirin sözlər danışsın ki, başa bəla olmasın. Yəni bu o demək deyil ki, yaxşı danışdın, pis danışdın, onsuz da dil başa bəladır. Xeyr. Yalnız və yalnız yəni deyirlər ki, yəni sakinlərin də dediyindən bu cür qənaətə gəldik ki, sadəcə o dil həmişə yaxşı sözlər danışsa, başa bəla olmaz. Bax belə biz bu məsələ tam deyək ki, yekunlaşdırdıq, amma istəyirəm ki, elə xaçmaza gəlmişkən bir məsələ də burada axtaraq, araşdıraq, tapaq. Yəni bir daha idi Xaçmazın tək gəzməli, görməli yerləri məhz buralar deyil. Hər tərəf maraqlıdır, çox abadlaşıb və gedək növbət sakinlərə yaxınlaşaq. Başqa bir məsəl var. O məsəl haqqında danışaq. Diqqət. Belə bir məsəl var. Bu indi bayaqlarım elə orada uşaqlarla danışanda birdən beynimə gəldi. Dedim elə bunu da çəkib, bunu da dəqiqləşdirsək daha yaxşı olar. Deyirlər ki, pişiyin əli ətə çatmayanda deyir ki, iylənib. Elə insanlar da var ki, deyir pişiyin ağza ətə çatmayanda iylənib. Amma maraqlı bilirsiniz nədir? Yəni pişik bu sözü necə deyə bilər axı? Yəni bunu dəqiqləşdirək, görək nəyə görə deyirlər ki, pişiyin ağzı ətə çatmayanda deyir ki, iylənib. Elə isə yavaş-yavaş irəliləyək və biz növbəti parka gedək və yaxud da ki, belə bu yolla belə qalxaq yuxarıya, kim qabağımıza çıxsa soracaq ki. Ya Allah, qardaş necəsiz? İşimiz, gücümüz, keyfimiz, ağlımız. Salamatçılıqdır. Tək yaxşı. Adınız necə oldu? Əmrullah. Sizin? Rafiq. Lab yaxşı. Bax, belə bir məsələ var. Maraqlı bir sözdür. O niyə görə deyiblər, bax, çaşıb qalmışam mən də. Deyirlər ki, pişiyin əli ətə çatmayanda deyir iylənib. Elə deyirlər. Niyə? Nə deməkdir bu? Nəsə deməlidir də axı. Yox, bildim, yəni bu nə deməkdir pişiyin əli ətə çatmayanda? Əlləmişəni bəyənmir ona görə. Necə? Əlləmişəni bəyənmir ona görə pişiyin əli ətə çatı. Deyir iylənib. O pişik necə deyir bəs o sözü? Pişik də aşağı bilməz də onu da. Hə, ağsaqqal? Hə. Onu soruşmamışsın da. Soruşmamışsınız. O pişik nətər deyə bilər, iylənib. Bir qardaş da salam eləyək. Pişik demir o ne? Qardaş necəsiz, nə var nə yox? Pişik demir Hə, ya. kim deyir onu? O misal çəkir, atalar misalı. Mən də bilirəm, ya sana Ha. misalıdır. Ha. Amma yəni pişiyin adı çəkilir də burada. Deyir pişiyin əli ətə çatmır deyir iylənmişdi. Hə. Yəni pişik misal göstərirdi ona. Pişik misal göstər. Bəli. Ha, yaxşı, indi gedim bir tam dəqiqləşdirim görüm. Şimdi- Oldu qardaş. Tamam, Təşəkkür, görüşərik inşallah. Sağ ol, sağ ol. Hoş geldin. Ya Allah, Necəsən? vəziyyətimiz, keyfimiz, Sağ ol, halımız. sağ ol. İşlər necə gedir? Lap əla olsun. Təşəkkür olsun. Nə işlə məşğulsunuz? Təsərrüfatla, bağ-bağatla. Təsərrüfatla məşğulsunuz. Hə, lap yaxşı. Sizə bir dənə sual vermək istəyirəm. Yəqin ki, cizgi filmi var, Tom and Jerry. Yəni baxmısınız da ona. Orada bir pişik var da. Hə. Bax ümumiyyətlə bax, həmin o pişikdən söhbət getmir, ümumi pişiklərdən söhbət gedir. Deyirlər ki, pişiyin əli ətə çatmayanda deyir iylənib. Hə. Eşitmisiniz onu? Eşitmişik, bəli. Nəyə görə bax elə deyiblər? Nə bilim, nəyə görə? Yəni əli çatmır ki, deyirlər də, ona görə deyiblər. Bildimi? Yəni pişik necə deyə bilər o sözü? Pişik deyim, onu atalar məsələdə elə deyiblər də onu. Və niyə məhz pişikdən Pişik nəsə deyə bilir ya. Yox, niyə bəs pişikdən danışıblar onda? Onu Nuş olsun. o bənzətmədir də o da, nəysə bənzədiblər də indi. Deməyib ki, filan kəsin əli filan şey çatmayanda deyir, yaxşı deyil məsələn. Aha. O da elə bir şeydir. Deyir ki, O da elə bir şey. elə bir şeydir məsələn. Ver mənə. Yazıb qalan yeridir. Ver məsələn. Cibində nə qədər var? Siz deyirlər ki, pişiyin əli ətə çatmayanda iylənib, eşitmisiniz onu? Niyə? Əli ətə çatmayanda inləyir. İylənib deyir. Ha, bilirsən, bu çəkirgə ha. Hə, neyləsin, söndürsün. Əli çatmır axı, ona görə eləyir. Nə deyir? Deyir iylənib. Niyə? Əli çatmır da, eylənir.
Yox, yox qardaş, bax sənin yaxşı Ha, tutmusan. bir qala tutmayın Yox, mənə. yox, bax atalar sözüdür, el məsələdir. Deyirlər ki, pişiyin əli ətə çatmayanda iylənir. Pişik o sözü necə deyə bilər ki, hə, bu iylənir. Bir şey demir ki, onu adam deyir. Nətər adam deyir, bax, pişiyin əli ətə çatmayanda deyir ki, Ya kömək elə də mənə. necəsən qardaş? Sağ ol, yaxşı. Ya Allah, sağ ol verəcəm. Mən çıxdım oyundan. Oyundan çıxdın, yaxşı. Nəyə görə deyiblər? Sağ ol, necəsən qardaş? Pişiğin gələ ətə çatmır. Bilmirsən. Sən də bilmirsən. Aa, nə oldu? Heç birimiz bilmirsiniz. Gedək görək kim bilir. Sağ olun, bazar olsun. Ağaç, çəkil qabaqdan. Görsən gəlirəm. Ya Allah, duş olsun. Necəsin qardaş? Ya Allah. Allah köməkdir. Olar birisi əyləşin bir dəqiqə. Çox sağ olun, təşəkkür. Hə, yox, çay istəmirəm. Bir dənə sualıma cavab verin, mən çıxım gedim. Deyirlər ki, ümumiyyətlə bu bizim atalarımız çox sözlər deyiblər, qəşəng sözlər deyiblər, kəramətli sözlər deyiblər. O sözlərin hamısının bir mənası var, bir dərinliyi var. O belə bir söz də var, deyirlər ki, pişiyin əli ətə çatmayanda deyir ki, iylənir. Eşitmişsiniz onu? Eşitmişsiniz də? Onu nəyə görə deyiblər ki? Deyir o pişiyin əli ətə çatmayanda deyir iylənir. İlənmir, miyo olur. Pişiğin əli çatmayanda miyo olur. Bu da təzə çıxdı. Pişiyin əli ətə çatmayanda. Bax niyə? Niyə sot əli çatmır da istəyəcək alsın. Bax o məsələdə belədir ki, bax kimisi deyir bax miyo eləyir, kimisi deyir pişiyin ağzı ətə çatmayanda, kimisi deyir əl ətə çatmayanda, amma ümumilikdə, yəni bu pişik nəsə deyir, o pişik sözü necə deyə bilər axı? Demir ağa deyir miyoli. Miyoli. Məsəl belədir, pişiyin ağzı ətə çatmayanda deyir ki, ilə. Niyə bilməz o, miyo ola bilər o. Ya, məsələdə belə ki, deyil. Yığıb çıxıb gedər də. O pişiği deyilib insanlar nəzərdə tutulur. Ha, pişik sadəcə olaraq bir məsəl kimi. İnsanlar nəzərdə tutulur orada. İnsanlar bir insanlar var ki, əli bir şeye çatmayanda deyək ki, o xarabdır, o ət xarabdır. Ya bir maşın alıram məsələn, deyək, əlim gücüm çatmır deyilir ki, vurulan maşındır. Hə, yəni burada bir növ paxıllıq da var. Çatmır da ələ gəlməyəndə elə doğrulan şey. İnsanlar üçün nəzərdə tutulur. Aydın. Pişik danışmır ki. Təşəkkür edirəm Sələba. Ən maraqlı, ən demək olar dəqiq cavabı məhz sizdən aldım. Təşəkkür edirəm sizə. Sağ olun. Görüşər inşallah. Sağ olun, var olun. Allah sizdən razı olsun. Biz gəldik hara Xaçmazda. Məhz bu məsələyi çəkib sizə təqdim elədik ki, görək nəyə görə deyirlər ki, pişiyin əli ətə çatmayanda deyir ki, iylənib. Biz Xaçmazda bunu tam belə deyək, dəqiqləşdirdik. Yəni gördünüz ki, orada ağsaqqal dedi ki, yəni məhz bunu ona görə deyirlər ki, kiminsə gücü nəyəsə çatmayanda, məsəl üçün görürüz ağsaqqal deyir ki, mən maşın alıram, kimsə maşın ala bilmirsə, maşın almağa imkanı çatmırsa, gücü çatmırsa, deyir ki, sənin maşının ya vurulmuşdu və yaxud da ki, yox bu maşın yaxşı maşın deyil. Ümumiyyətlə, yəni hər hansısa bir işi insan görə bilməyəndə məhz bax bu cür deyir ki, nə bilim, yaxşı deyil və yaxud nə. Yəni bu məsələdə də pişiyi məsəl olaraq çəkiblər. Ağsaqqal demişkən insanlara həvalə olunur. Bax belə, bu günlük bu qədər. Növbəti verişlərimizi izləyin. Bir-birindən maraqlı məsələləri çəkib sizə təqdim edəcəyik. Sağ olun.